Hamıya salam. Bu günlər sizə səhər yeməyinə çox dadlı bir yemək hazırlayacağım. Çox sadə bir şeydir. Simit, bildiyiniz simit, bir də yumurta. Video başlamazdan əvvəl kanalıma abunə olmağı unutmayın. Yumurtanı sındırırıq və tuz əlavə edirik. Və budur, səhər yeməyimiz hazır, nuş olsun. Videomuza baxdığınızı görə minnətdaram, kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Təşəkkür.